Ə dostlar salam, axşamınız xeyir. Təxminən yarım saat əvvəl bizim işıqlarımızı kəsiblər və mən Türkan azdan gəldim, bizim internet əlaqəmiz getmişdi. Və mən Türkan azdan gələrdim ki, bacım Türkan Üstəmzadəyə zəng elədim ki, ki bəs məlumat ver, bizim elektrik enerjimizin kəsilməsi ilə bağlı. Binada bütün mənzillərdə işıqlar yanırdı. Ə, sadəcə bizim elektrik enerjimizi kəsiblər ə, və ə, çox təəssüf ki, Türkan postu paylaşıb və hardasa bir 15 dəqiqə bundan qabaq mən baxdım, artıq ə, bütün binada işıqları kəsiblər, lakin bir məsələ var. Ə, bizim binada işıqlar kəsilsə də, digər bütün eyni xətt üzərində, eyni yol üzərində yerləşən binaların hamısında işıq var ə, və hal-hazırda mən sizə istirəm onları göstərim ə bilmirəm artıq yəni mən özüm də bu durumdan bezmişəm ki, yəni hər dəfə qışqırmaq, hər dəfə səs-küyl salmaq ki, bəs işığımız yoxdur. Ya falan şey elədilər, amma bilirəm ki, bununla bəlkə də insanlar müəyyən qədər bezilər falan, amma başqa çarəsi də yoxdur bunun. Baş verənləri ixtilandırmaq lazımdır. Bu yüzden mən kameranı dəyişdim. Gördüyünüz kimi yan binada, yan binada işıqlar yanır eyni zamanda digər bütün binaların hamısının işığı yanır. Digər bütün binalar, hətta evin yanında park var, parkın belə işıqları yanır və bizim binanın bəhrindəki digər binaların da işıqları yanır. Hal-hazırda bir dənə bizim binanın işığı kəsilər. Və e, yenə deyirəm, bu bizim işığımızın kəsilməyi e, hardasa yarım saat əvvəl olub, 15 dəqiqə əvvəl isə e, 15 dəqiqə əvvəl isə bütün e, binanın işıqlarını kəsdilər. Hal hazırda bizim cihazların enerjisi demək olar ki, tükənmək üzrədir və 15 dəqiqə bundan əvvələk kimi, 10 dəqiqə bundan əvvələk kimi mənim internetə çıxışım yox idi. Heç bir Azərşəhidən və Bakşeldən paket götürə bilməydim, amma axırda birutar həll elədim, başqa bir nömrə, ehtiyatlı olan və mənim adına olmayan başqa bir nömrəni taxtadım və həmin nömrədən internet paket götürə bilmişəm 3 saatlıq cihazlarımızın isə enerjisi bitməyə görədi. Bilmirəm, yəni artıq bir azdan tükənəcək və yenə deyirəm, mən artıq bu tipli şeylərdən özüm də bezmişəm. Hər dəfə nə sə eləyirlər, hər dəfə məcbur olursan qışqırmağa, məcbur olursan bununla bağlı nə sə açıqlama verməyə. Amma və mən birinci dəfə işığımızı kəsəndə həqiqətən düşünmək istədim ki, bəlkə bu siyasi sifariş deyil, bəlkə nə sə texniki bir məsələdir. Azərşığa zəng etdim və 3 saatdan sonra Facebook-da bununla bağlı paylaşdıqdan sonra bilmirəm, yəni bəlkə də bu dedim sifariş deyil, amma ə, görünən odur ki, bu məsələ artıq dayanmır. Bu proses bitmir. Ə, mənim artıq ə, cihazlarımın enerjisi tükənmək üzrədir. iPhone-da demək olar ki, enerji tükənib və hazırda əlimdə bu canlı yayımı eləyirəm bu cihazımda 20-25% enerjisi qalıb. Bir məsələnə buradan bildirmək istəyirəm. Hardasa 1 həftə bundan əvvəl və bir də 10 gün bundan əvvəl, yəni 1 həftə bundan əvvəldən 3 gün qabaq mən 8103 nömrəsinə SMS yazdım. Sadəcə test eləmək üçün 8103 nömrəsinə SMS yazdım və göndərdim. Ardınca təxminən bir 20 dəqiqə sonra balkondan aşağı boylandım ki, artıq aşağıda Hyundai markalı qara avtomobil var. Və e, qonşuların bəzilərindən tanıdıqlarından soruşdum ki, bəs bu avtomobil əvvəl görmüsünüzmü bu binada? E, onlar dedilər, yox, bəs birinci dəfədir. Mən iddia eləmirəm ki, 100% onlar kimidsə gəlib və e, 100% polis olduqlarını deyə bilmirəm, amma e, məs onların bizim blokun qarşısında dayanmaqları e, bir az mənim şübhələmə əsas verir və Hal-hazırda da gördüyünüz kimi bizim elektrik enerjisini kəsiblər. Bilirəm hərdan bununla bağlı bir neçə dəfə danışmışam, yazmışam və bəzən bəzi realt dostlar təəssüf ki, buna artıq kinayə ilə yanaşırlar ki, nə oldu sizin işıqlar, nə oldu elektrik? Yazdığım hər posta dəখিল oldu, olmadı, götürüb bunu yazırlar. Amma yəni mən bunu keyfimdən eləmirəm. Nə də mənə zövq verir ki, belə ekstremal şəraitdə yaşamaq. Mən də istəyirəm ki, sakitcə rahat oturum, filmim izləyim çün olara baxım, e, nə bilim kitablarımı oxuyum, amma gördüyünüz kimi baxın, e, yoxlamaq istəyənlər üçün bir də təzədən. Yanmır, yəni e, işıqlar yanmır və e, dediyim kimi yarım saat əvvəl sadəcə bizim binanın işıqlarını söndürmüşdülər, bizim evin işıqlarını söndürmüşdülər. Təxminən 15 dəqiqə əvvəl artıq bütün binanın işıqlarını söndürdülər. E, yayma yeni qoşulanlar üçün bir də təzədən çəkim göstərim. Baxın dostlar, Bütün böyür binalarda mə, işıqlar gəlir. E, elektrik enerjisinin verilməsinin yəqin ki, o qaranlıq nöqtələrdən hiss edirsiniz. E, eyni xətt üzərində olan binaların hamısında işıq var. E, bütün digər böyürdəki binaların hamısında işıq var. E, hətta parkın belə işıqları var. Amma e, bizim evin işığını kəsiblər. E, bizim evdə işıq yoxdur və mən telefonla necəsi bitir və çox təəssüf ki, powerbankı zəyətqə qoymaq yenə yadımdan çıxmışdı. Keçən dəfəkindən sonra ə, dostlardan çünki bəziləri mənə dedilər ki, ə, çox belə həyəcanlanma, ola bilər ki, yəni təsadüfdür, ola bilər ki, bilərək də eləməyiblər, ola bilər ki, hansısa qəzadır. Amma ə, çox təəssüf ki, çox təəssüf ki, mən ə, yəni belə deyim, biraz ehtiyatsız davrandım. Enerji bankını, yəni power bankı zəyətə qoymamışam və artıq cihazlarımızın enerjisi bitməyə başladı və mən cihazın belə deyək, son enerjisi ilə hazırda bu canlı yayımı eləyirəm. Yəni iddia eləmirəm ki, mütləq məni həbs etmək üçün bunu eləyiblər. Hələ düşünmürəm də sözün açığı, amma yəni elektrik enerjisinin durduq yerdə kəsilməsi, yəni səbəbi nə ola bilər? Mənə bu məndə çox maraqlıdır. Çünki Artıq bir neçə dəfə olub, keçən dəfə elektrik enerjisinə 40 manat pul ödədim və baxmayaraq ki, borcumuz yox idi. Və sadəcə bizim evin işıqlarını kəsmişdilər. 40 manat ödədim ki, hər ehtimala qarşı və o 40 manatı ödəməyin də skrinşot elib saxlamışam ki, yəni gələcəkdə deyərlərsələr ki, borca görə kəsilib falan, yəni belə bir şey yoxdur. Belə dostlar, bunu sadəcə post olaraq yazmadım. Qeyd etdiyim kimi çox təəssüf ki, bəzi realçı dostlar mənim bu yaşadığılarımla bağlı paylaşımlarıma bəzən çox iyrənc formada reaksiya verirlər, çox biabrçı formada, çox tərbiyəsiz formada reaksiya verirlər. Halbuki mən yenə deyirəm, kəfimdən yazmıram bunu. Nə də bu tipli paylaşımlar eləmək istəmirəm. Yəni mənə xoş deyil ki, durduq yerdə mənim konfortum pozulsun və çıxdım deyim ki, ay cəmaət, mənim elektrik enerjimi kəsiblər. Yəni elektrik enerjim kəsilməyəndə zətən bunu demirəm. Və üstəlik də burada çox ciddi şübhələnməli məqamlar var. Qeyd etdiyim kimi, bundan təhərdirsə bir həftə əvvəl olan, eyni zamanda 8103 nömrəsinə mesaj göndərdikdən 20 dəqiqə sonra mülki geyimli şəxslərin bizim blokda peyda olması, bunlar hamısı faktırdır və e, mən məcburam sadəcə yəni bu tipli hadisələri işıqlandırmaq, çünki e, sabah həbs eləyəndə, sabah əgər həbs eləsələr məni E mən yəni artıq əlimdə bir göstərməyə, nümayiş etməyə bir şey olsun ki, baxın, yəni e, bunları da eləmişdilər. Yəni durduq yerdə məni həbsələsələr e, eləməyəcəklər. Yəni belə deyim sizə, durduq yerdə heç kimə həbs etmirlər. Hakimiyyət Azərbaycan cəmiyyətini çox yaxşı tanıyır, çox qəşəng tanıyır. Bir adamı bir dəfə repressiyaya məruz qoyur, e, lakin bu çox e, kiçik miqyaslı repressiya olur. E, ardınca ondan daha kiçik miqyaslı bir, daha bir az böyük miqyaslı repressiyaya məruz qoyur.